Fərux kəndi ərazisində bu günlərdə kütləvi məzarlıq aşkarlandı. Həmin insan qalıqları 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş şəxslərə aiddir və onların kimliyi DNA analizləri ilə müəyyən ediləcək. Bakı FM xəbər verir ki, belə bir ərəfədə Ermənistanın törətmiş olduğu, habelə beynəlxalq qurumların göz yumduğu dəhşətli bir fakt üzə çıxıb. Belə ki, Qubar rayonundan olan hərbi qulluqçu Novruzov Laçın Əhməd oğlunu 1994-cü ildə əsirlikdə olarkən qırmızı xaç vasitəsilə evlərinə göndərdiyi məktub üzə çıxıb. Əsirin məktubu sosial şəbəkələrdə yayılıb. Məktubda Laçın Novruzov həmin vaxt sağ olduğunu Ermənistanın Edilli kəndində, böyük ehtimalla həmin zaman erməni işğalında olan Xocavəndin Edilli kəndini nəzərdə tutulur. Saxlandığını yazan və ailəsinə onu əsirlikdən qurtarmaq üçün yalvarış dolu ürək sızladan görüntülər paylaşılıb. Lakin belə məlum olur ki, qırmızı xaç həmin zaman yeri yurdu dəqiq bəlli olan Azərbaycanlının taliyinə bicanə yanaşıb, Laçının geri qaytarılması üçün heç bir iş görülməyib. Əsirlikdən qayıtmış bəzi şəxslər iddia ediblər ki, Laçın Novruzov bu məktubu yazdıqdan bir müddət sonra işgəncələrlə qətlə yetirilib, harada bastırıldığı isə məlum deyil. Amma Laçın Novruzovun taliyi haqda heç bir rəsmi məlumat verilməyib. Bu məsələdə qırmızı xaçın da ciddi məsuliyyəti var. Qurum bu məktubdan sonra dərhal hərəkətlənməli, yeri dəqiq bilinən əsirin geri qaytarılması ən azı təhlükəsizliyi üçün Ermənistan qarşısında tələb qoymalı idi. Bunu ediblərmi? Əgər etsəydilər, ən azı bir açıqlama yayardılar, ailəsinə məlumat verərdilər. Ancaq bunu etmədiklərinə dair heç bir məlumat yoxdur. Ailənin sorğularına da cavab verməyiblər. Bu məktubdan aydın olur ki, Ermənistanın gürov və əsir götürdüyü 4000-ə yaxın Azərbaycanlının bir çoxu qırmızı xaçın əməkdaşları sağ ikən görüblər, yerini biliblər, ancaq onların təhlükəsizliyi geri qaytarılması üçün heç bir iş görülməyib və nəticədə onlar ermənilər tərəfindən öldürülüb. Bu, qırmızı xaç üçün utancı olmalıdır. Laçın Novruzovun timsalında neçə-neçə Azərbaycanlının işgəncə altında öldürülməsini görməzdən gəliblər.